Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Yevlax rayonunda 1984-cü il təvəllüdlü Şükürova Ləman yolçu qızının kəsici alətlə öldürülməsi barədə polisə məlumat daxil olub. Bu barədə Dinil Mətbuat Xidmətinin Bərdə regional qrupundan bildirilib. Cinayəti törətməkdə şübhəli bilinən mərhumun həyat yoldaşı 1964-cü il təvəllüdlü Şükürov Vəli Mətləb oğlu daha sonra özünə kəsici alətlə xəsarət yetirib. O, xəstəxanaya yerləşdirilib. İlkin məlumata görə, hadisə ailə münaqişəsi zəminində baş verib, araşdırma aparılır.